Azərbaycan Ticarət Korporasiyasının təşəbbüsü ilə Bakıda Qətər Bütün Dünya Üçün adlı tədbir keçirilib. Məqsəd Azərbaycana Qətərin Albaladi Holding və Birləşmiş Ərəb Əmirliklərinin Green Capital Management şirkətlərinin investisiyalarının cəlb edilməsidir. Tədbir çərçivəsində Green Capital Management və Albaladi Holding arasında strateji tərəfdaşlıq sazişi imzalanıb. Sazişi Albaladi Holding-in rəhbəri Məhəmməd Al-Attiyah və qrupun baş icraçı direktoru Hani Al-Sayyadi, Green Capital Management-in səhmdarları Adnan Əhmədzadə və Xəyal Qayıbov imzalayıblar. Bildirilib ki, sənəd GoCRISP və T-Time şirkətlərinin daha geniş auditoriyaya çatdırmağı və beynəlxalq bazarda onların mövcudluğunu artırmağı hədəfləyir. Saziş həmçinin hər iki tərəfdaş üçün yeni perspektivlər açır və 2024-cü ildə diplomatik münasibətlərin qurulmasının 30 illiyini qeyd edən Azərbaycan və Qətər arasında siyasi və iqtisadi əlaqələri möhkəmləndirir. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədovun sözlərinə görə, bu saziş çərçivəsində Azərbaycanda 2 il ərzində GoCRISP və T-Time brendlərinə aid təxminən 30 restoranın açılması nəzərdə tutulur. Əsas məqsəd burada Azərbaycana, ölkəmizə investisiyaların cəlb olmasıdır və bütün bu əməliyyat və danışıqlar Azərbaycan Ticarət Doha-dakı Ticarət Evinin dəstəyi ilə baş vermişdir. Azərbaycan Ticarət Evi Qatarda son dövrdə aktiv fəaliyyət göstərir və inanırıq ki, belə müqavilələrin, belə yatırımların cəlb olması daha da çox olacaq və Kiçik Orta Biznes İnkişafı Agentliyi bildiyiniz kimi yaxın şərqdə ticarət evlərinin açılmasını təşviq etmişdir və bugün də təşviq eləyir. Albaladi Holding qrupunun baş icraçı direktoru Hani Al-Sayyadi Azərbaycanda digər sahələrə də maraq göstərdiklərini bildirdi. First of all, it's an honor to have this joint venture between us and. Əlbəttə ki, bu bizim üçün böyük bir şərəfdir ki, biz artıq Azərbaycanda təmsil olunuruq. İlk sektor ki, biz yatırım elədik, bu qida və içki sənayesidir və ondan sonra da biz daha çox tikinti sektoruna da maraq göstərəcəyik. Then we are planning for the real estate and FMCG too. Qeyd edək ki, iki Azərbaycan vətəndaşının Birləşmiş Ərəb Əmirliklərində təsis etdikləri Green Capital Management müxtəlif sektorlarda strateji sərmayələrdə ixtisaslaşan aparıcı investisiya şirkətidir. Həmçinin 1979-cu ildə təsis edilmiş Albaladi Holding qida və içki, pərakəndə satış, elektron ticarət və qonaqpərvərlik kimi sahələrdə fəaliyyət göstərən tanınmış Qətər şirkətlərinin birləşməsidir.